Salam əziz YouTube izləyicilərimiz, hər birinizi xoş gördük. Bugün sizə köhnə günəşlidən 265 nömrəli məktəbin düz yanından mənzil təqdim edəcəm. Mənzil bir otaqlı mənzildir, Leningrad layihəsidir. 9 mərtəbəli binanın 9-cu mərtəbəsində yerləşir. Bir otaqlı mənzildir. Bura mənzilimizin bir balkonudur. Bura mənzilin qonaq otağıdır. Qonaq otağında 2 dənə istilik sisteminin radiatoru var. İkisi də əla vəziyyətdədir, işləyir. Pəncərlər hamısı plastikdir, gördüyünüz kimi. Mənzil gün çıxan tərəfə baxır, gün batan tərəfə baxır. Çox işıqlı mənzildir. Bura mənzilimizin giriş hissəsidir. Bura mənzilimizin sanitar qovşağıdır. Yuxarıda çəni var. Bura mənzilimizin mətbəxidir, gördüyünüz kimi. Mətbəxdən yenə bir balkona çıxışı var. Çox əla yerdə yerləşir. Binanın altında poçt, yanında məktəb, çoxlu iaşə obyektləri, hər bir şey yerləşir. Çox gözəl yerdə yerləşir, infrastruktur cəhətdən hər yerə yaxındır. Qiymət çox münasibdir, aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımıza like edin, abunə olun, yeni videolarla tanış olun.